Seyid Yahya Bakuvi Azərbaycanın tanınmış filosof, alim və şairlərindən biri, xəlvətli təriqətin ikinci qurucusudur. Bakuvi eyni zamanda xəlvətliyin virdi olan Virdu Səttarın müəllifidir. Xəlvətlik İslamda ən geniş yayılmış sufi təriqətlərindən biridir. Seyid Yahya Bakuvi 1403-cü ildə Şamaxı şəhərində doğulmuşdur. Onun doğum tarixi haqqında qaynaqlarda heç bir məlumat verilməmişdir. O, zəngin və nüfuzlu bir ailədə doğulmuş, mükəmməl bir təhsil almışdır. Şirvanşah 1. Xəlullah xan ilə Seyid Yahyanın yaxşı münasibəti vardır. O, Kəşfül Qulub əsərini Şirvanşaha ithaf etmişdir. Seyid Yahya Bakıda 40 ildən çox yaşamış və elə Bakıda da vəfat etmişdir. Virdu Səttar, Əsrarü Talibin əsərlərində mükəmməl təhsil aldığı məlum olan Seyid Yahya, nəsr əsərlərini türk, ərəb, fars dillərində, nəzm əsərlərini isə yalnız fars dilində qələmə almışdır. Şeirlərində Seyid məxləsindən istifadə etmişdir. Ümumiyyətlə, Türkiyə və Azərbaycan kitabxanalarında Seyid Yahya əsərlərinin 100-dən artıq əlyazma nüsxəsi var. Ətvarül Qəlb, Qəzəlliyyat, Kitabül Vüdu, Meyyar-ı Təriqət, Virdu Səttar, Seyid Yahya irsinə aid əsərlərdir. Onun nəzm və nəsrlə çoxlu sayda əsər yazması diqqəti cəlb edir. Çünki ona qədər xəlvəti şeyxləri arasında bu sayda və çeşiddə əsər yazan olmamışdır. Əsərlərində diqqət çəkən cəhətlərindən biri də qaynaq zənginliyidir. Müəllif əsərlərində mövzuları çox vaxt Quran ayələri ilə əsaslandırmışdır. Digər tərəfdən özündən əvvəl yaşamış və əsər yazmış bir çox sufi aliminin də əsərlərindən yararlanmışdır.